Azərbaycan xalqı xoşbəxtdir ki, ona Heydər Əliyev kimi müdrik, siyasi xadim rəhbərlik edib. O, bütün həyatını doğma xalqına sərf edən, milli dövlətçiliyin əsasını qoyan dahi lider idi. Gözlərində açılı bu millətin səhəri, sənin adınla bağlı bu xalqın hər zəfəri. Müstəqil Azərbaycan dövləti yaşadıqca, Ulu Öndər Heydər Əliyev də ürəklərdə yaşayacaqdır. Bizim yolumuz Heydər yoludur. Azadlıq Allahı tək, əyləşib öz yerində. Yerin göyün nuru var Peyğəmbər gözlərində. Sadəliyi nur saçır, əzəməti dərində. Gedir polad çiyində, kəpəz, qoşqar boyda yük. Dədə Heydər, Atatürk. Xalqa sən bağışladın. Sən elə bir zirvəsən, küləklər neyləyəcək? Dünənin bu günümsən, səninlədir. Dərin, mavi gözləri sakit axan olacaq. Alovunda satqınlar yanacaq, kül olacaq. Qaranlıqda işıqlar o işığa yol açacaq. Məsləki varlığımdan böyükdür, min qat böyük. Böyüklük heykəlidir, dədə Heydər, Atatürk. Xalq Heydər söyləyəcək. Dörd tərəfqa, sərt qış o. Gülü yazdır. Dinc mülayim səsdə qaynar bir ehtirazdır. Ərzurumdan Xəzərə şığıyan xan arazdır. Dalğasında dönüşlər ah köpükdür, boz köpük. Dalğalanır məhv tək, dədə Heydər, Atatürk. Siz, əziz gənclər, müstəqil Azərbaycan Respublikasının nə qədər çətinliklə başa gəldiyini dərk edərək, müstəqil Azərbaycan Respublikasının gələcəyini qoruyub saxlayacaqsınız. Mən buna əminəm.